Qızılgülün yarpaqlarında unlu şeh xəstəliyi var. Dərmanlarla mübarizə aparırıq, lakin heç bir xeyri olmur. Bax, danışırıq. Bəzən belə bir yanaşmamız var. Biz əgər unlu şeyə qarşı dərmanlar istifadə ediriksə, üzərində olan yarpağın bu ləkələr yox olub getməlidir. Xeyr, bu heç də belə deyil. Əgər biz düzgün sistem təsirli, minimum 1 dəfə, maksimum 3 dəfə dərmanlardan istifadə ediriksə, məsələn, skordan, topsindən, topazdan və s. istifadə ediriksə və bu cür, baxın, unlu şehin ləkələri ölçüsü, diametri genişlənmirsə, olduğu kimi qalırsa, yeni pöhrədə, gördüyünüz kimi unlu şeh müşahidə edilmirsə, yeni yarpaqda unlu şeh müşahidə edilmirsə və siz azot tətbiqindən istifadəsindən qaçmışsınızsa, istifadə etmirsinizsə, aqrotexniki qulluğa düzgün riayət edirsinizsə, bu olan həcm sizi narahat etməsin. Yəni, çünki biz sistem təsirli dərman istifadə edəndə bitkinin yarpağın orqanlarına daxilinə keçir, yəni pestisid bitkinin daxilinə keçir və əsasən sporları və mitselləri bloklayır. Yəni bitkinin daxilindən öz işini görür, mübarizəsini aparır. İndi zahirdə bu cür əlamət heç bir problemi yoxdur da. Əsas odur ki, xəstənin inkişafını siz dayandıra bilmirsiniz. Yəni bu videonu paylaşın, qoy insanlar bilsin ki, yəni mübarizə aparanda ya düzgün aqrotexniki qulluqlarla mübarizə aparmısınızsa, bu ləkələr çox artıq qorxulu deyil. Artıq axı bunun daxilində spor mitsel yoxdur axı, bu sadəcə ləkədə qalıb. Bu ləkə qalmalıdır bir müddət. Hörmətlər.